Salam, hər vaxtınız xeyir, hörmətli izləyicilər. Bu gün sizə Sultəpədən yeni bir ev təqdim edirəm. Ev 5 otaqdan ibarətdir. 5 otaqdan ibarətdir və sahibindən satılır. Evi ilk dəfə mən də sizinlə bərabər görəcəm. Həmçinin 2 mərtəbəlidir. Yuxarı mərtəbədə, 2-ci mərtəbəsində 3 otaq, 1 hol və 1 sanitar qovşaq və yumma otağı mövcuddur. Baxın, 2-ci sanitar qovşaq və yumma otağı da burada var. Baxın, bura holdur. Həmçinin xatırladım ki, mən də sizinlə bərabər görürəm bu evi. Yəni, əvvəlcədən baxış keçirməmişəm. Bura mətbəxtdir. Baxın, bura ikinci otaqdır. Yəni, birinci mərtəbədə ikinci otaq. Yox, bu birinci otaqdır. İndi ikinci otaqı da sizə təqdim edəcəm. Ev ümumilikdə 180 kvadrat metrdir. Baxın, indi ikinci otaqını sizə təqdim edəcəm. Bu otağa iki tərəfli giriş var, həm həyətdən, həm holdan. Əvvəlcədən də dediyim kimi, bu otağa iki tərəfli giriş var. Baxın, buradan da var. Gəlin, sizə ikinci mərtəbəni təqdim edeyim. İndi sizə ikinci mərtəbəni təqdim edeyim. Baxın, buradan ikinci mərtəbəyə çıxışdır. Bura holdur. Buranın otaqları bir-bir tanıya. Buranın otaqdır. İkinci mərtəbədə belə bir otaq. Həmçinin evin küpçası göndərilib, bu yaxınlarda hazır olacaq. Yəni, birbaşa alıcının adına sənədləşdirmək mümkündür bu ev. Yəni, küpça hazır olana qədər bu evi birbaşa alıcının adına da sənədləşdirmək olar. Həmçinin bəlkə də əvvəlcədən də hazır ola bilər küpça, çünki göndərilib. Bura yataq otaqdır.
İkinci mərtəbədə üçüncü otaq idi bu baxdığımız. Bura yəqin ki, yumma otaqdır. Bəli, sanitar qovşaq və yumma otağı. Burada gördüyünüz hər şey evdə qalacaq. Baxın, bura evin balkonudur. Hörmətli izləyicilər, bir daha nəzərinizə çatdırıram ki, bu ev Sultəpədə yerləşir. 5 otaqdan ibarətdir. 5 otaq bir mətbəxdən ibarətdir. Qupçalıdır. Birbaşa sahibindən satılır. Qiyməti 73 min manatdır. Daha ətraflı məlumatları əlaqə nömrələrindən əldə edə bilərsiniz. Bugünə bu qədər. Sağ olun.